Qazax rayon sakinləri Akord MMC-də üzləşdiyi problemləri əməkdaşlarımızla bölüşüb. Bizimlə həm söhbət olan Akord MMC-nin sürücülərinin gözlənilmədən aylıq əmək haqqıları da azalıbdır. Müsahibimiz onda qeyd etdi ki, onlar qeyri iş günləri və iş saatindən artıq da işləyirmişlər. Buna baxmayaraq ölkənin bu çətin durumunda Akord MMC-nin rəsmiləri 6 sürücünün ailəsini çörəksiz qoyub. Daha ətraflı sujetdə. Şikayətiniz nədir? Bizim şikayətimiz ondandır ki, biz Akordun beton zavodunun sürücüləriyik. Bizim də 320 manat akladımız olubdur. Yəni o 320 manatın içində yeri düşəndə biz artıq saatda işləmişik, qadınoyda işləmişik, bayramda işləmişik. Almamaq şərtində. İndi də biz başımızı sallayıb, bununla əlaqədar heç bir şikayətimiz şüvəmizdə yox idi, başımızı sallayıb işləyirmiş. Dünən gəliblər bizi, müqavilə gətiriblər ki, sizin müqaviləniz olub 260 manat. Firuz bu 260 manatın içində 10 gün sizi öz şotunuza məcburu. Bu məcburu da belədir ki, siz altında bu ərizənizə yazın ki, mən öz xahişimlə gəlmişəm. 10 gün obska müddəti də bizə hesablanmayır. Bunu sizə kim deyib? Bunu rəhbərlikdən gəlir. Bakı deyirlər, Bakıdan gəlir. Biz dəqiq bilmirik bu sözü bizə kim deyir, bilmirik. Filus da o 270 manatın içində 10 gün obska da nələb edər. 20% bizim maaşımızı kəsir. O da gəlir haradasa bizə 160 manat, 150 manat belə pul. Biz bilmək istəyirik ki, bundan ailə dolandırmaq olar. İndiki belə bir vaxtdır. 24 saat elə vaxtı olub, 24-ün də işləmişdir. Hə, indi siz qeyd elədiniz ki, orada artıq saat, artıq saat aylarla olub, günlərlə olub, 8 necə? Beton, yəni, beton olandan olana hansı dəqiqə beton olubdur, misal üçün, tarmamışıq iş saatında, artıq saatı qalıb o betonu yekunlaşdırmış. Artıq saat neçə saat yəni? 3 saat da olub, 2 saat da olub, 4 saat da olub. 8 saatdan sonra... Bəli, bəli. 24 saatdan bu yer yarısı tutuq. İş saati qutarandan sonra olub 1 saat da olub, 5 saat da olub, 6 saat da olub. 5-də iş qutarıb. Bir dənə də xidmət göstərilməyib. Bizə ki, yaparaq bunu önə küşürək gələk. Elə bir şey olmur. Olub az-az. Akorda istəyirəm. 2007-nin martın 13-ündən. İndiyənə qədər nə qədər işləmişəm, 24 saatda işləmişəm, sutqalarla da işləmişəm. Vaxtlı vaxtsız 6-da işləmişəm, bazarda işləmişəm, bayramda da işləmişəm. 8 ildə mən 2 dəfə obskuya çıxmışam. Mənim obskunoyumu da özləri götürübdü, ondan sonra əmək haqqımı da özləri götürüb. Əvvəlcə oğlum mənim akladım 370 manat, yəni mənim yox. 7 dənə cəmi şoförlərim. Ondan sonra da gəldilər, payız ayı idi. Gəldilər ki, 320 manata salırıq aylıqlarımızı. Dedik, olur olsun. Sonra da gene, indi gene gəliblər ki, 260 manat pul veririk, 10 gündə öz şotuma məcburu obskuya çıxmalısın. 260 manatdan ələbə. İndi biz kimə deyək, kimlə nə öyrənək, 160 manatla biz ailə saxlaya bilərik, yoxsa yox. Öz yerlilərini, Gürcüstanlıların hamısını gətirib, hamısını bir-bir oraya yığıbdır. İndi bizi də burdan biraz az edilmək istəyir ki, nirzikdirib. Bir çıxaq, özlərinin içini gətirsin, qoysun oraya. Günahımız yox, bir narüşeniyyəmiz yox. Vaxtı-vaxtında işçi oluruq. İş oldu, olmadı, 8 saat, 9 saat işçi olmuşuq biz. İndi də deyək, qardaş, mənim işim budur. Hər ay bizə müqavilə bağladırlar, hər ay. 8 ildə mən 2 dəfə obskuya çıxmışım. Bir mən yox ilə hamımız. Hamımız. Yeri gəlibdir, oradakı millətin hamısında qapı-qapı, öz şəxsi maşınla xidməti mən eləmişəm. Mənim yoldaşlarım eləyib, bir-birimizə kömək vermişik. İndi qardaş deyir, mənim işim budur. Yoldaş xətirinə. Yoldaş xətirinə. İndi kimə deyək, nə təhər şey edirəm sizdən? Bizim o obskun oylardır, artıq əvvəl işlədiklərimizdir. Bir söz deməyirik. Çıxırıq, yenə çıxıq. İndi bizim qavamıza 2 dənə tələb qoyulub ki, ya 260 manatı verəcəyik sizə, 10 gündə obskuya, biz də razılaşdıq ki, 260 manat qalsın, 10 gün öz şotumuz obskuya çıxmıyıq. Ya 320 manatı, indiki bu dənə hal-hazırda aldığımız 320 manat,
bu dəqiqəni bax bu özündə. İndi bizə deyir ki, öz şotumuza biz razıyıq çıxmağa 10 gün. Ancaq 320 manat alıq. Onu da dedik ki, zərər yoxdur. 260 manata razıyıq, 10 gün ofisiyaya çıxartma. Məcburu. Ona da razı olmadılar. Dedilər, bu iki tələbin ikisini dinləməlisiniz. 260 manat veririk. Ondan sonra da ələvə 10 gündə hər ay öz şotumuz ofisiyaya gedəcəksiniz. Yoldaşlar dediyi kimi, 7-8 il hamımız orada işləyirik. İş olan müddətdə, misə ki, beton olub, gecə saat 3-ə, 4-ə, hətta elə olub, səhər saat 8-də müdür biz iki nəfəri aparıb, kəndə düşüb gəlib. Nə o əlavə saatlarımızı, nə bu xadın oyunu, nə bayramı, heç birini almamış. Obskunularımız da gəlir. Xahiş edirəm, mən onu deyəm. Xahiş edirəm, onları ödəsinlər. Bunlar hansı yola deyil, biz onu işləyirik, işdən atqaz eləmirik. İndi bunların dediyi odur ki, 20% bu anla maaşlarımızı kəsirlər. 10 gündə əlavə öz şotumuza biz məcburuz çıxmalıyıq. Biz bunları bilməyik ki, bu nə tərdir? Müdür deyilər, resim, Azərbaycanda Cavad müəllim, bütün beton zavodun müdür deyilər, tanımayır. Bir dəfə belə gəlib, çıxıb gedibdir. Bir dəfə o adamı görməmiş ki, kimdir, nəsildir, bir onunla biz söhbətimizi eləyək. Özləri nə tərkiblər istəyir, elə də işləyirlər. İndi mən şəxsən özümdən götürürüm. 8-i, ayın 8-i günü orada mənim əmrimi verib, xitam edib müqabiləyə. Buradan da həmin 8-i günü ərzə, öz şotumuza ərzə alıblar. Alıb e-mailinə göndəriblər. Dönlər, ayın 11-i günü müqabilə gəlir ki, gəl buna da qol çəkin. Buna bu idarə, bu idarənin müdürü, kadro şöbəsi. Bilməyim ki, 3 gün bundan qabaq əmr verib, bu gündən müqabilə göndərir. Bizim də elədiyimiz odur ki, biz gəl işdən az qaz eləmək, işləyirik. Gecə saat 3-ə, neçə ki beton olmuş demişik. Amma olmayan vaxtda saat 5-ə kimi bəli, orada oturmuşuq. Zanları sağlıyor, bir kürsə, mənim şəxsi maşını var. Apar sürü, bizdə elə sürücə bir maşın da yoxdur. Onlar apar sürü. Xidmət göstərir. İndi dediyimiz odur ki, bizə bir kömək alırsan, buna nə tərz dolanaq, nə edək biz? Bu saatçı vəziyyətdə. Kimə deyirik, deyək getirə alırsınızlar. Və bizdə, indi o eşliyimizə görə dünənlər, müqavilə gəlindir. 3-4 nəfərin aylığına toxunmub. Deyil, bunların faizi kəsilməyəcək. Bu nə tərbə ki, bir qarajda 18-19 nəfərik. Bunun yaxsın, maaşı toxunsun, yaxsın toxunulmasın. Hansı ki, yüksək olanlara toxunulmur. Beton zavodda işləyən mikser sürücüsü Pənahov Mansıram. Mən yoldaşda deyilən sözlərin hamısını dedi. Da elə deyiləsə bir söz qalmadı. Bizi incidən odur ki, bir beton zavodda 19-20 nəfər işləyir. Bu maaşların aşağı düşməsində yalnız bu 7 nəfər mikser şoförlərindədir. Əziyyət də çəkən. Ancaq ən çox əziyyəti çəkən sürücülərdir. Nə saatımız bilinir, nə xadno günlərimiz var, nə istirahətimiz var. Yeri gələndə nə obskunoyumuz var, heç nə. Biz də xahiş edirik ki, bizim bu şikayətimizə baxsınlar. Bütün bizim bu vaxta qədər o almadığımız obskunoylardır, artıq saatlardır. Təzdən baxılsın. Hə, təzdən baxılsın, onlar hesabların hamısı verilsin. İşte mən də onu demək istəyərdim ki, bütün buradakı yoldaşlar hamısı, olan söhbətlərin hamısını dedilər. Mən də onlarla bərabər həmçinin şikayətçiyəm ki, bizim bu şikayətə baxılsın. Hörmətli prezidentimiz deyilir ki, bütün bunların hamısı kişiləri incitmək olmaz, belə olmaz, ancaq bizi artıq dərəcədə incidirlər. Artıq işləyirik, iş vaxtından əlavə işləyirik. Onu bilirik ki, betondur, əlavə olunmalı işləyirik. Ancaq bizi incidirlər, əmək haqqımızı dəqiq vermirlər. Otuzqoylarımızdır, bu 7-8 ildə bir iki dəfə otuzqoya çıxmışıq, qalanı da qalıb elə belə. İndi də ki, bu öz şotuna olan otuzqoyları sağlar ortaya ki, həmə maaşı 20% kəsmək, həm də ki, öz şotuna getməlisən, hər ay 10 gün getməlisən, onda da ayda 150-160 manat maaşı pul düşür, hamının banklara krediti var. Onu da qaldırıb oraya verəndən sonra ailədə bir qəpik pul qalmır. Ona görə də biz müqabiliyə qol çəkmədik, onu da indi götürüb gediblər. Ya işdən azad eləyəcəklər, yenə tərif, onu hələ belə qalıbdır. Hamının borcu var,
dolanma var, ailə var. 150 manatla ailə saxlama mümkün deyil. Üstəlik də ki, banklara kredit. Bu, heç türə mümkün gələsi bir işdir. Hə. Bir eləmək ki, yəqin ki, məqsədi budur ki, bizim yerimizdə başqa adamı var. Bizi 150 manata bilir ki, onsuz da işləməyəcək, çıxıb gedəcək, öz adamını gətirsin, qoysun. Hə, bu barədə xahiş edirəm, bir ölçü götürsün. Hörmətli prezidentimizdən xahiş edirəm. Bizim bu şikayətimizə bir baxardı, görərdi. Biz də bu bir ölkənin vətəndaşıyıq. Mən də bu yoldaşlar içəriyəm. Hamısı olduğu üçün danışıldı. Bizi qara işlədiyimiz yerdə işləməyə qoymurlar. Başımız sağa işlədiyimiz yerdə dünən müqavilə gəlib ki, 250 manata qol çəkir. 10 gündə 32 verir, ayda mən 150 manat maaş alıram. Onunla da ailə sağlamaq çətin qeyri mümkündür. Vallahi bu nə qərar? Bu qərar kim verir, onu biz bilmirik. Kimə deyir, hamıya bizlik deyir, yuxarıdan gəlib. İndi bu yuxarıdan gələn kimdir, o ara bizə məlum deyir. Xahiş edir, bu hatırlar ötü götürülsün, bizi nəzərə alsınlar, dolamamıza baxsınlar. 9 il işləyib, nə 2 dəfə ofisə çıxmışıq, nə artıq saat almışıq, nə də ki, heç bir şey almamışıq. Nə rəşət pul almışıq, heç almamışıq. 9 ildəki bir yerdə işləyirik. Nə zikdirir də məzul ki, çıxartırıq. Xahiş edirik ki, bizim bu şikayətimizə bağlısın, qalan. Bu qədər işlədiklərimizin əlavə zəmin haqqımızı hüsumsuz verə bilsinlər, versinlər. Bizə dəyən ziyanlar nə qədər ki, əlavə işləmişik, Elmoğlu Suskonu işləmişik, 6-cı bazar günləri işləmişik, bayram günlərini işləmişik. Heç birində də bizə heç bir pul verilmir, zəmin haqqı verilmir. Xahiş edin, yollar ödənilsin.